Qəzza zolağında 2023-cü il oktyabrın 7-sində hərbi əməliyyatların başlamasından bəri azı 169 media işçisi ölüb. Bu barədə Anklav hakimiyyətinin mətbuat xidməti Telegram kanalında məlumat verib. Məlumata görə, eskalasiyanın son qurbanı bir sıra ərəb nəşirləri və telekanalları ilə əməkdaşlıq edən Fələstinli İbrahim Mərvan müharib olub. Qəzza rəsmiləri jurnalistlərin ölümünə görə məsuliyyətin tamamilə İsrail tərəfinin üzərinə düşdüyünü bildirib və beynəlxalq ictimaiyyəti Yahudi dövlətinin rəhbərliyini davam edən cinayətlərə görə məsuliyyətə cəlb etməyə çağırıb. Qəzzanın Səhiyyə Nazirliyinin son məlumatına görə anklavda ölənlərin ümumi sayı 40.139 nəfərə çatıb, 92.743 fələstinli isə yaralanıb.